Cəlilabad rayonunda ağır yol qəzası baş verib. Muğan bürosuna istinadən İsrail-Azərbaycan dostluğu xəbər verir ki, hadisə Cəlilabad-Bayxanı yolunda qeydə alınıb. Rayonun Adnalı kənd sakini Şirəliyev Məmməd Bağır Məmməd Hüseynoğlunun idarə etdiyi Niva markalı avtomobil idarəetmədən çıxaraq yolun kənarını aşıb. Qəza nəticəsində sürücü və onun həyat yoldaşı 1975-ci il təvəllüdlü Xuraman Şirəliyeva müxtəlif bədən xəsarətləri alıb. Yaralılar xəstəxanaya çatdırılıb. Xuraman Şirəliyeva aldığı xəsarətdən xəstəxanada dünyasını dəyişib. Məlumata görə sürücü Şirəliyev Cəlilabad rayonu Adnalı kəndinin icra nümayəndəsi vəzifəsində çalışır. Faktla bağlı araşdırmalar aparılır.